Mayınix'in de saat 11 radelerinde Siyazen rayonu Zarat kendinde Hüseynov Hüseyin Zülfiqaroğlu'nun bıçaklanması neticesinde aldığı xəsarətlərdən ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Siyazen rayon prokurorluğundan verilən məlumata görə aparılan araşdırmalarla zərər çəkmişin qohumu Qabil Əliyevin şəxsi münasibətlər zəminində aralarında yaranan mübahisə zamanı bıçaqla Hüseyin Hüseynova xəsarətlər yetirməsi nəticəsində sonuncunun almış olduğu xəsarətlərdən xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Siyazen rayon prokurorluğunda cinayət məcəlləsinin 126.3-cü maddəsi ilə cinayət işi başlanıb. Qabil Əliyev şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə istintaq davam etdirilir.